Cantas Airways şirkətinin Sinqapur-London reysi həyata keçirərkən Heydər Əliyev beynəlxalq aeroportuna qəza enişi təyyarəsinin sərnişinləri təyinat məntəqəsinə digər təyyarələrlə yola düşəcəklər. 2 göyərtəli Airbus A380 sərnişin təyyarəsi yük bölməsindəki tüstü sensorunun işə düşməsi səbəbindən Bakiyə qəza enişi edib. Hava gəmisinin kapitanı Gürcüstanın hava məkanında olarkən Bakı hava limanına eniş siqnalı göndərib. Bakı aeroportu dünyada bu tipli təyyarələrə xidmət göstərmək üçün lazıma vadanlıq və bucür böyük hava gəmsinini qəbul etməyə hazır uçuş enmə zolağı ilə təchiz edilmiş az saylı hava limanlarından biri olduğundan siqnalı qəbul edib